Şamaxıda ağır yol qəzası baş verib. Qafqaz İnfo xəbər verir ki, hadisə Şamaxı Çövgöylər Padar avtomobil yolunda qeydə alınıb. Hərəkətdə olan Mercedes markalı avtomobilin sürücüsü 18 yaşlı Sabirabad rayon sakini Fərhad Quliyevin idarə etməni itirməsi nəticəsində avtomobil yolun kənarına aşıb. Həsarət alan Fərhad Quliyev və avtomobildə olan üç sərnişin Sabirabad rayon mərkəzi xəstəxanasına çatdırılsa da, sürücü orada vəfat edib. Faktla bağlı cinayət işi başlanılıb.